Əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün çox dəyişik bir yemək ilə qarşınızdayım. Bu yeməyi fərqli nə hazırlayıb YouTube-da paylaşa bilərəm deyə düşündükdən sonra hazırlamışam. Yeməyi hazırlayan zaman eyni zamanda da video ilə çəkiliş etdim. Düşündüm ki, ən sonda yeməyin dadına baxaram. Əgər bəyənərsəm, abunəçilərimlə də paylaşaram. Yox, əgər bəyənmərəmsə, sadəcə mənim ərzaqlarım ziyan olmuş olar. İndi siz bu videonu izləyirsinizsə, demək ki, çox möhtəşəm bir yemək alınıbdır. İndi isə keçək nəcürə hazırlanmasına. Əvvəlcə göbələklərimizin alt hissəsini çıxardıram, daha sonra isə üst hissəsində olan nazik qabığını bu şəkildə soyuram. Göbələkləri bol-bol suda yumağa ehtiyac yoxdur, üzərlərindən sadəcə bir dəfə su keçirməyimiz kifayətdir. Daha sonra isə bir salfetka ilə artıq qalan sularını da təmizləyirik. Təmizlədikdən sonra iki hissəyə bölürük və də bu şəkildə nazik-nazik doğrayırıq. Çox böyük olan göbələklərinizi 3 və yaxud da 4 hissəyə də bölə bilərsiniz. Saplaq hissələrini də eynən nazik-nazik doğrayırıq. Göbələklərimizi bir kənara qoyuruq, bir orta boy soğanımızı soyuruq, doğrayırıq və də göbələklərimizin üzərinə əlavə edirik. 2 dəstə spanağı yuyuram, doğrayıram və də göbələklərin üzərinə əlavə edirəm. Zövqə görə biraz buz, istiot və sarı kök, üzərinə isə 3 ədəd yumurta əlavə edib yaxşı-yaxşı qarışdırıram və də qarışımımızı yenidən bir kənara qoyuram. Başqa bir qabın içərisinə 4 silmə xörək qaşığı un əlavə edib, üzərinə isə yarı çay qaşığı duz əlavə etdikdən sonra təqribi 120 ml ılıq su əlavə edib unumuzu yaxşı-yaxşı qarışdırıram. Artıq qarışımımız hazırdır. Gördüyünüz kimi orta axışqanlıqda bir məhlulumuz vardır. İndi isə onu göbələklərin üzərinə əlavə edib, yaxşı-yaxşı qarışdırırıq. Qazın üzərinə bir tava qoyuruq, onun da üzərinə yağ qoyub yağımızı əridirik. Daha sonra isə hazırlamış olduğumuz göbələkli qarışımızı tavamıza əlavə edib, hər tərəfə eyni gələcək miqdarda paylayırıq. Daha sonra isə üzərini bir qapaq ilə örtüb, bir üzünün qızarmağını gözləyirik. Artıq kükümüzün alt hissəsi birləşibdir. Görürsünüz, tavanı tərpədirəm və bütün ərzaqlar eyni formada hər tərəfə fırlanırlar. Qapağını yenidən örtürəm və də qızarmağını gözləyirəm. Gördüyünüz kimi bu şəkildə pilusvari kəsirəm. Daha sonra isə qapaqsız bir formada qızarmağını gözləyirəm. Altının qızarıqlığına baxıram, məni qane edərsə çevirirəm. İndi isə üzərini bir qapaq ilə örtüb, yenidən digər üzünün bişməyini və də qızarmağını gözləyirəm. Artıq yeməyimiz bişibdir, hazırdır. İndi isə servis edirik. Əmin olun ki, bu yeməyi bişirdiyinizə peşman olmayacaqsınız. Mənim kimi sizlərin də bir nömrəli qəlyan altınıza çevrilmiş olacaqdır. İnşallah videom sizlər üçün faydalı olmuşdur. Əgər videomu bəyəndiyseniz, elə indicə like etməyi və hələ də kanalıma abunə deyilsəniz, abunə olub zil işarəsini açsanız şad olaram. Bugünlük məndən bu qədər. Sağ olun, sağlıqla qalın, göz haqqınızı isə halal edin. Gələn videolarda görüşənədək.